Oftalmoloqlar Z nəsli uşaqlarının yaşlandıqca körlük epidemiyasına məruz qala biləcəyi barədə xəbərdarlıq edib, mütəxəssislər Z nəslinin körlük epidemiyası riskini gənclərin günəş ışığında olmamağı ilə əlaqələndirir. Davamlı olaraq texnoloji cihazların ekranlarına baxmaq və gün ışığından uzaq olmaq bu nəsil arasında körlük dalğasına səbəb ola bilər deyə mütəxəssislər bildirir. Bu hal onların görmə qabiliyyətinə uzun müddətli dağıdıcı təsir göstərə bilər. Qeyd edək ki, araşdırmanın aparıldığı İngiltərədə bu hallar son 30 ildə 46% artıb. Xəbərə cərrah oftalmoloq Leyda Kazımova münasibət bildirib. Uşaqlarda və böyüklərdə telefon, eləcə də kompüter istifadəsi, uzağı görə bilməmək mənasında miopiya xəstəliyinə sürətlə yayır və artıq Ümumiyyə Səhiyyə Təşkilatının verdiyi məlumata görə 2050-ci ildə dünya əhalisinin yarısı miopiyadan əziyyət çəkəcək, uzağı zəif görəcək. Bunun bir çox səbəbləri var və ən vacib səbəblərindən biri onun ibarətdir ki, uşaqlar tabletə, kompüterə, telefonlara çox vaxt ayırırlar və burada ən böyük səbəb yaxına uzun müddət gözləri fokuslamaqdır. Bu zaman uzağa gözlər fokuslanmır və uzağa daha zəif görməyə başlayır. Uşaqlıq dövründəki miopiya xəstəliklər hallarının artması da məhz bununla əlaqədərdir. Bu olmasa deyə nə etmək lazımdır? Uşaqlarımızın gözlərini qorumaq üçün günəşə çıxmaq, təmiz havada olmaq və 6 metrdən uzağa baxmaq çox vacibdir. Bunu açıq havada etmək lazımdır ki, gözlərimizi eyni zamanda həm yaxına, həm uzağa işlətmiş olaq. Həkim gün ərzində heç olmasa bir dəfə açıq havada piyada gəzməyin yalnız gözlər üçün deyil, bütün orqanizm üçün çox faydalı olduğunu xüsusilə vurğulayıb.